hörmətli yoldaşlar, bunlar iqtisadi təhsilin sayəsində Azərbaycanın sizin adınız var, Ziyarik Hanım cemaatine şahit olacak. Hoş geldiniz. Müvekkiller alıyor size. Hamınızı hoş gördük. Hemen azizlerimsiniz. Azizlerimin kendi benim anamın kendidir. Bu bakımdan ben istedim ilk görüşümü üzerinde geçirdim. Burada ben doğmalarım, kokumlarım, nesillerim burada yaşayıp ona göre ben benim için büyük şerefdir bugün sizlerin karşısında olmak. Esas məqsədim bilirsiniz bu. Neçə ildir Qaxrayonun yüzleştiği problemler var. Qaydalar var. Bu qaydalar, bu problemler bizim hamımızı narahat edir. Çünkü təkcə Zərinə kəndində deyil, başqa rayonlarda da bizim qohumlarımız var. Hər dəfə eşidilən, ya zəng edirlər, xəbərdə duran, suyumuz gəlmir, qazımız gəlmir, işığımız gəlmir. Bizim burada arteziyan yoxdur, kəhriz yoxdur. Yəni bu artıq illərlə davam edir. Zərinə kəndində mən hələ rəhmətli babam, nənəm sağ olanda bura gələndə artıq problem yollar yox idi. İnsanlar narahat idi, avtobuslar narahat idi. Bu problem indi də var. Yəni 25 ildir heç nə dəyişməyib kənddə. Bu ümumən vəziyyət də aşağı yuxarı rayonda da idi. Amma başqa rayonlara baxsan, 70-80 km bizdən kənarda Qəbələ rayonu yerləşir. Təkcə Azərbaycan deyil, təkcə Avropanın turistik mərkəzidir. Nəyə görə Gəncə gözəl olsun, nəyə görə Qəbələ gözəl olsun, Bakı gözəl olsun, amma Qax gözəl olmaz. Bizim insanlarımızın, bizim əhalimizin, bizim rayonun coğrafiyasının, təbiətinin nəyi olanlar eləyir. Yəni bu biraz bizi düşündürür və mən də bu seçkilərə qatılmamışdan əvvəl çox düşünürdüm. Yəni əsasən xaricdə fəaliyyətim olub, Azərbaycanın haqq səsini Avropada, digər ölkələrdə işıqlandırmışam, dünyanın 45 ölkəsində olmuşam. İnsanın bu düşdüyü, son 15 ildə belə düşdüyü və bu ümumsuz şəraitdən, ümumsuz durumdan qurtarmaq. Çünki nə qədər biz gələcəyik Zərinəyə bu vəziyyətlə qarşılaşacaq. Yəni, indi Zərinədə bir görüşü keçirdim, mən istəyirəm elə Zərinə haqqında danışım. Çünki Zərinə mənim anamın kəndidir. Ana sözü, hansı sözün əvvəlində varsa, bu artıq bir müqəddəs idar. Ana vətən, ana deyil, ana yurd. Yəni, Zərinə mənim ana yurdumdur. 15 ildir gəldik Zərinədə, nənə tibb məntəqəsi yox. Yaşlı insanlar var, uşaqlar var, gecə 3-də, 4-də. Birinin baş ağrısa, birinin sancısı tutsa, biz rayona gelməyik. Rayona gelməyin özü də ayrıca bir süründür. Yolları bilirsiniz, şeylərin adı var, özü yox. Yəni, klubumuz var. O klubda mən soruşsam sizlərdən ki, son bir ildə hansı tədbir keçirilib, bəlkə heç bir tədbir olmadı. Yollar bəlkə də 10 dəqiqəyə gəlib gedərdik, amma kələk ödürdük. Yəni, avtobusların vəziyyəti, mən inanıram ki, 15 ilin avtobusudur. O da gəl gəlir, gəl gəlir. Mən indi bəzi onlarımdan söhbət edirəm. Ayın 10 saat, 10-da, 11-də bir qalxda bir hansısa iclasa gedirlər, dərsə gedirlər. Çıxırlar avtobus gözləməyə, heç orada gözləməyə də təkcə fışqa yox, yayda da gözləmək şərəmi yoxdur. Amma gözlə avtobus gəlir. Yəni, gələndə də sınıq sarkaqamızdır. Mən xatırlarım, uşaqlıqda bir gürcüş oluyorlar. Sürücü var idi. O avtobus. Yəni o avtobus, deyim ki, qiyməti normal qiymətdir. Əlbəttə ki, olmalıdır. Amma xidmət normaldır. İnsanlar, millətlər, laqeyd. Laqeydin bir səbəbi də, hər insandan fədakarlıq gözləmək olmaz. İnsan var ki, doğma oldu, uşaq oldu, bal oldu, olmadı. Bütün insanlara sevdiyinə yanaşır. Bu insanın içində bir mərhəmət var, bu insanın içində bir Allah sevir. Deputatın kimliyi də, şəxsiyyəti də önəmlidir. Baxırsan, kimliyi. Əgər o deputatın cəmaatın arasında hörmət yoxsa, əgər o deputatın rəhbərliyi yanında bir etimadı sıfıra bərabərdirsə, o deputat heç deyə bilir. Biz prezidentimizi də tanıyırıq, onun dövlətə, xalqa xidmətlərini də bilirik və regionlara səfərlərini də
xatırlayıram. Adam öz ad gününü Ağcabədidən Qaçqın şəhərciyində keçir. Yəni bu qədər sadə insandır. Və qaxı da mən inanıram ki, nəzərdə tutur. Yəni qaxı da kifayət qədər maliyyə ayrılır. Amma o maliyyə necə həyata keçirilir? Kimlər onu necə işlədir? Bu artıq qaranlıqdır. Yəni son anda qaf insanı əziyyət çəkir. Mən də bu sözünün qısası, yəni demək istəyirəm ki, bu məsuliyyətli işi, bu işini, yəni sizin haqqınızı uca tribunalardan ən azından çatdırmaq. Yenə də mən söz vermirəm ki, məsələn, asfalt çəkmək. Bu mənim imkanım xaricindədir, amma asfalt çəkən qurumlara inci xaric eləmək, diqqətinə çatdırmaq, lazım gəlsə təzyiq göstərmək. Jurnalistləri gəlir, qaxa, İki dəfə, üç dəfə dalba-dal gətirsən, qafın vəziyyəti ilə bağlı, zərmə yolunu, gürlük yolunu, o birisi kəndlərin vəziyyəti ilə bağlı 3-4 mətbuat orqanı yazsa, bu sahəyə məsuliyyətli olan insanlar, cavabdeh olan insanlar başlayacaqlar düşünməyə. Əgər deputat heç olmasa həftədə bir dəfə rayona gəlsə, bu kəndin, bu rayonun icra nümayəndəsi, bələdiyyəsi, icra başçısı, polisi əl-əyağa düşəcək. Yəni bunu mən Azərbaycanda görmüşəm, nə obasına gələndə, onun insanlarla üz-üzə gəlir, ona kimsə bir tənqid deyəndə, problemini deyəndə, o insan utanmalıdır, üzü qızarmalıdır ki, mən bu rayonu deputatıyam. Mən haradasa insanlara kömək edirəm. Yəni, gənclərimizlə, mən dəfələrlə çalışmışam zəhmədəki gənclərlə ünsiyyətdə qurum. Ancaq çayxanada, çayxanada belə deyil, ona çarxanı da demək olmaz. Yəni, üç dənə stul var, insanlar ancaq, yəni gənclər üçün də işsizlikdən əziyyət çəkirlər. Elədikləri söhbətlər, mənə biraz qəribə gəldi o gənclərin həyat tərzi. Yəni, nə mənada qəribə? Onlar mənim əzizlərimdir, amma yəni, mən fikirləşirəm, Avropaya gedirəm, Avropa gəncləri ən uşaq kəndlərində belə elmdən danışır, beynəlxalq siyasətdən danışırlar, müzakirələr aparır. Dünyada baş verən hadisələri, dünən Rusiya qırıcıları Suriyaya giribsə, artıq bunu İsveçə gənci bilir və necə olacaqsa bunu proqnozlaşdırır. İndi gəlin görək, zəhmədəki gənclər bu prosesləri izləyə bilirmi? Gənclər qax rayonuna gelib gəlməyə avtobus qatılıyor. Yəni, bu nə olan şey? Mənə hərdən bir həqiqə gəlir, biraz yuxudan ayrılıram, insan hər işə özü ilə mübarizəyir. Özümlə mübahisə edirəm, deyirəm, ola bilməz. Bəlkə mənə yalanlamışım bir gəlç. Ola bilməz ki, onun cibində bir mal olmasa, qaqa gedib gəlmək. Sonra biraz da fikirləşirəm, bir də mühəndən hər şey özümlə fikirləşirəm. Sən də bəlkə də zərmədə yaşasaydın. Sən də zərmədən kənara çıxmasaydın. Bəlkə heç, indi səxavət ayaq üstə dura bilir, ailəsini saxlayır maşınlar. Bəlkə Əhməd çoxdan itib batmış, yox bilə. Yəni, insan, hər bir insana mən şəxsiyyət kimi baxıram, hər bir insana dəyər kimi baxıram və inanıram ki, hər bir gəncə, hər bir insana şərait yaradırsa, o böyük xariyyələr yaradır. Yəni, bu şəraitin də artıq yetişdiyi andır, mən düşünürəm. Yəni, mən istəməzdim ki, sizlər ümitsizliyə qalqlasınız. Çünki sizin burada əyləşdiyiniz hər bir insan, ümumiyyətlə, zərmədə olan, qalqda olan hər bir insan bir səs deməkdir. Bu bir səs, sizin gələcəyinizi, sizin ailənizin, uşaqlarınızın gələcəyini, ümumiyyətlə, sakin olduğunuz qax rayonunun gələcəyini dəyişəkdir. Sadəcə bir səs. Yəni, mən bu gün sizin hər birinizin seçki günü gəlib bu səsinizi həyata keçirməyə, səsinizi verməyinizi istəyir. Öz gələcəyinizə ümitsiz olmuyor, laqeyd olmuyor. Ən azı düşünün ki, sizin problemlərinizi bilən, özünün də olmasa, yaxın qohumlarının həyatında onu hiss edərməsin. Sizinlə haralıdır, sizin Azərbaycanlıdır, haralı qaxılıdır. Hansı kənddəndir, zərbəndəndir, kimin uşağıdır, mübarizə olur, məsələ. Təhv edəyərsiniz, sizin oğlunuz da olmasa, biləsiniz, bizim qonşunun oğludur, zərbəndir, mələsidir, antətlə çıxış edir. Belə şeydə qaxılıdır. Asıl, yəni belə, yəni bu əslində sizin üçün çox Hasan 15 idi. Nasıqda şəraitində saxlayırlar, ümumsüzlük, söz verirlər, eləməyirlər, vəd verirlər, deputatı tapa bilməmişsiniz. Amma mənim axtarmağa gərək qalmışım. Sizə bu işlə uğurlar qalmışım. Qalxılar və zəmənlər çox şartdır ki, bugünkü gündə sizi kimi bu elin olanı gəlmişsiniz.
gənc yetişdirməsi, Avropa dövlətləri arasında nüfuzu qazanmış 20 insanın bugün 112 sayılı qaz seçki dairəsindən ön namizədini bilərdir. Mən ümidvaram ki, etimadı doğrudasınız. Siz kəndinizin problemləri, rayonunuzun problemlərini çox gözəl vurguladınız. Hal-hazırda oturduğumuz bu məktəb 220 şagird yerdir. Lakin buradan məktəbin direktoru var. 60 səhv eləyəmsə, bu ilə çox olmuş. 59 şagird. Orta məktəb, tamam. Bunun davası nədir? Gözəlidir. Gənclər üçün iş yerindən olmaması. Biz xahiş edərdik. Deputat seçilsəniz. Bu xalqın haqq səsini Milli Məclisdə çatdıran xalqın elçisiniz. Millət vəkili. Bu da yalnızdır. Yerli icra orqanları bayaq gözəlidir. İcra hakimiyyətinin başçısı bizim sözümüzü Milli Məclisdə deyə bilməz. Amma millət vəkili deyə bilər. Gördük böyük rayonları, soruşur hansı rayon, millət vəkili, Qəbələli dediniz, Şəmkili dediniz, Bərdədir, bir vaxt rayonları gedirdir. Kimlə söhbət edir, yüksək qardaş millət vəkildir. Gecəsini gündüzünə qatır, problemimizi gedir Milli Məclisdə qaldırır və bayaq siz dediyiniz kimi hansı nazirdən asıldır, hansı dövlət quruluşundan asılır, bu da təqdimə buradır, elətdir. Mən buna əminəm, siz gəncsiniz, bu işlərin hamının ötəsindən gələ bilərsiniz. Qısa olaraq mən vaxta alınmını deyirəm ki, biz əvvəllə sizi ümid edirik, seçki 20 noyabr seçki günü, hamı bir nəfər kimi səs vermə məntiqələrində gələcək və öz səslərini layiqli, namizəd olan şair Əhmədov edəcək. Sizə bu yolda uğurlar arzulayırıq. Arzu edirəm ki, sizi deputat mandatı alandan sonra ilk öz gəlişimizlə düzəlməyəcək. Əhməd müəllim, hala xoş gəlmişsiniz. Sizin əlbinizə xoş gəlmişsiniz deyirik. Mənim məlumatıma görə, mənə çatan məlumata görə siz Allahın İbni Kəbəni ziyarət etmişsiniz, hac rütbəsini almışsınız. Elə bu münasibətlə sizi təbrik edirəm. Kəbə Allahın evini ziyarət edən hər bir insan anadan təzə doğulmuş insan kimi olur. Mən bunu belə çox sevinclə, çox belə şeylə deyirəm ki, yəni Allahın evini ziyarət edib gələn insandır. İnşallah indidən sonra da o təmizliyini, o saflığını, o gözəlliyini davam etdirəcəkdir. Bizim rayonumuza layiqli bir millət vəkili olacaqdır inşallah. Və arzum odur ki, təkisiz seçiləsin və bizim kənd məscidimizə bir işıqlandırmağa, ora xahiş edəm, arada gələndə bir baxalım gedir. Zəlzələ nəticəsində elə bir vəzifədə düşür. Artıq orada cümə namazları keçməyə, oturmağa biz qorxuq ki, birdən küpəliyər üstündə deyə. Yəni, təki Allahın izni ilə siz seçiləsiniz. Və gələcəkdə millət vəkil olan dövrdə müəyyən bir köməkliyi göstərəsiniz. Onu çox sağ olun, sevgili Allahadır. Siz də onu düzgün qurladınız. Və hər bir müsəlman borcudur Allahın evini ziyarət edəmək. Məscid də Allahın evidir. Və o işıqlandırma məsələsi mən indidən elə buradan çıxanda gedərik imkan olsa. Məncə çox xırda məsələdir və imkanlarımız daxilindədir. Onu, çünki belə bir müqəddəs mövzuları seçki ilə qarışdırmayaq. Bu bizim borcumuzdur. Seçki oldu-olmadı mən bunu. İndiyə kimi bilsəyim deyə bilərdim və indi bildim. Və indi də gedəcəm, baxacam, eləyəcəm. Bu müqəddəs mövzuları, inancıları mən heç vaxt istəmərəm seçkidə vasitə olsun ki, mənə səs verilmək üçün məscidimizin işığını həll edeyim. Sizlə bir belə kollektiv şəkildə bir foto çəkdə görsünüz, mən siz Zərnə kəndi öz seçimini edir və Zərnə kəndinin özünün böyüyünü boya başa çatdırır, bu torpağı getirməsi olan Əhməd adlı bir oğlan.